Ölkədə yol infrastrukturunun yenidən qurulması və təkmilləşdirilməsi istiqamətində iri miqyaslı layihələr icra olunur. Beynəlxalq standartlara cavab verən magistral yollar şəhər və rayonların simasını dəyişməklə yanaşı iqtisadi potensialını da artırır. Bu istiqamətdə icra olunan layihələrdən biri də Cavanşir körpüsünü sökülərək ərazidə yeni yolun inşa edilməsidir. İcra olunan layihə Bakı şəhərində nəqliyyatın hərəkətinin tənzimlənməsi və tıxac probleminin nisbətən azaldılması məqsədi daşıyır. Xətai rayonu ərazisində Üzeyir Hacıbəyov küçəsində yerləşən Cavanşir körpüsü uzun illər istismar edildiyindən yük götürmə qabiliyyətini itirmişdi. Bu səbəbdən uzunluğu 202 metr, eni 17,3 metr təşkil edən 12 aşırımlı körpü sökülərək yerində şəhər əhəmiyyətli yeni avtomobil yolunun tikintisi işləri həyata keçirilib. Ərazidə görülən işlərlə tanış olan Prezident İlham Əliyevə Azər Yol Elmi Tədqiqat Layihə İnstitutunun direktoru Azər Nemətli məlumat verdi. Bildirdi ki, yeni tikilən 4 hərəkət zolaqlı yolun uzunluğu 400 metrdir. Xatırladaq ki, Bakı şəhəri Xətai rayonu Afiyəddin Cəllov və Üzeyir Hacıbəyli küçələri istiqamətində yerləşən Cavanşir yol ötürücüsü dəmir yolu vasitəsilə yüklərin qısa zamanda dəniz limanına çatdırılması üçün 1962-ci ildə istismara verilmişdi. Həmin ərazidə dəmir yolu şəbəkəsinin ləğv edilməsi ilə körpünün əvvəlki əhəmiyyətini itirməsi, eləcə də yol ötürücüsünün yük götürmə qabiliyyətinin müasir normativ yük təsirinə cavab vermədiyi nəzərə alınaraq təhlükəsizlik baxımından bu qurğunun sökülməsi məqsədə uyğun hesab edilib. Avtomobil yolun tikintisi zamanı yaşıllıq ərazi və müasir işıqlandırma sistemi qurulmuşdur. Piyadaların və avtomobillərin hərəkəti üçün yaxşı şərait yaradılmışdır. Beynəlxalq standartlara cavab verən yolların tikintisini prioritet məsələ kimi gündəmdə saxlayan Azərbaycan bununla ölkə əhalisinin təhlükəsizliyini və rahatlığını təmin edir.